PKK'nın hedefinde olan Türkiye'de gerginlik devam edir. Ülke terörle mübarizə çerçevesinde mütemadi olarak şehit verir. Bugün daha bir Türk hərbiçisinin şehit olmasıyla bağlı haberler gelip, Türkiye Hərbi Hava Qüvvələrinin təyyarələri ise ülkenin cənub şərqində PKK'ya ait 17 obyektə zərbələr indirib. Türkiye'nin Şırnak ve Bingöl vilayetlerinde bütün gece ateş sesleri eşidilib. PKK silahlarının Şırnak vilayetinde polis bölmesine ettiği hücum neticesinde ise bir Türk hərbçisi şehit olub. Verilen məlumata göre PKK silahlıları polis bölmesini 20 dakika yakın ateş etdib. Silahlı grup hücumdan sonra naməlum istiqamette gizlenib. Türkiye ordusu hadisə bölgesinde geniş miqyaslı əməliyyatlara başlayıb. Hava qüvvələrinin Şırnaqdaki Qabar dağlarında PKK mövqeləri zərbələr indirdiyi bildirilir. Türkiye'nin Bingöl vilayetinde ise bir grup PKK döyüşçüsü kentlerden birine soxulmağa çalışıb. Elə bu zaman kendi koruyan könüllü dəstələriyle terrorçular arasında silahlı toqquşma baş verib. Baş veren atışmada iki PKK döyüşçüsü qətl etdirilib, biri yaralı olmaqla iki döyüşçü yaxalanıb. Sağ olarak ələ keçirilən PKK fəalı dindirilməsi üçün polis bölməsinə aparılıb. Silahlı insidentdən sonra kəndə qoşun yeridilib, potensial təhlükənin aradan qaldırılması üçün geniş miqyaslı əməliyyata start verilib.